Simnarənin danışdırdığı yeni yetmələrdən birinin fikri məni çox maraqlandırdı. Deyir, bankrot olmuşam. Görəsən, bu yeni yetmə bu yaşında nə işlə məşğul olub ki, o bu qədər pul batırıb? Neysə, hər gün informasiya proqramı davam edir və yeni ilin ilk günündə hər gün informasiya proqramının son xəbəri daha maraqlıdır. Xanımların mətbəxtə ən çox istifadə etdiyi Royal və Supersun yağlarının dadı, keyfiyyətini dadanlar bilir. Bilməyənlərsə mütləq dadsın, çünki buna dəyər. Royal və Supersun təhsil alan gənc kulinarların birinci Respublika çempionatında da hazırlanan xörəklərə xüsusi dad verib. Mədəniyyət və Turizm Nazirliyinin Azərbaycan Milli Kulinariya Mərkəzi və Azərbaycan Respublikası Təhsil Nazirliyi 12 saylı peşə liseyinin bazasında təhsil alan gənc kulinarların 1-ci Respublika çempionatını keçirib. Çempionata Azersun Holdingi Royal Supersun markaları dəstək olub. Azərbaycan Milli Mətbəxinin dünyaya tanıdılmasına mühüm töhfələr verən Royal və Supersun markaları bir çox layihələrin əsas dəstəkçisidir. Yüksək keyfiyyəti ilə yeməklərə dad qatan Royal və Supersun yağları bu çempionatda da əsas istifadə olunan məhsullar olub. Münsiflər, sponsor və təşkilat dəstək verənlər, Milli Kulinariya Assosiasiyasının və Təhsil Nazirliyinin sertifikatları, diplomları ilə mükafatlandırılıblar. 12 saylı Bakı Peşə Liseyi çempionatın qalibi olub.